zəfər bizim tarixi və ədalətli qələbəmizdir. Bu qələbə soydaşlarımızın qəlbində uzun illərdən bəri kök salmış doğma yurt həsrətinə son qoydu. Bizim övladlarımız torpaq uğrunda, vətən uğrunda canlarından keçiblər ki, biz də dünya xalqları içərisində başucu dik gəzək. Allah onların hamısını rəhmət eləsin. Ordumuz sağ olsun. Ali Baş Komandanımız sağ olsun. Mən qardaşıyam, fəxr edirəm ki, elə bir qardaşım oldu, başımız uzatdı, vətən üçün canından keçdi. Fəxr edirəm ki, şəhid olsun. Biz şəhidlərimizlə fəxr edirik. Şəhidlər bizim qürurumuzdur. Canlarını qurban verərək Azərbaycan torpaqlarını işğaldan azad ediblər. Şəhid olan, əziz qardaşımızın tabutu üzərində gələn Azərbaycan Respublikasının müqəddəs, üç rəngli, ay ulduzlu bayrağını sizə təqdim edirəm. Bu bayrak uğrunda can vermeye değer. Torpaqların alınmasında benim de oğlumun azacık payı olduğu için ben de bir şehit atası kimi gurur duyuram. Bəli, ya azad ol, ya candan kes deyə hayqıran bu vətən oğullarının ömür yolu indi bütün gənclərimiz üçün əsil nümunədir.